Hazırda əməkdaşlarımız da Şuşadadır. Bu mötəbər günə şahidlik edirlər. İndi mədəniyyət paytaxtımıza bağlanırıq. Tural, salam, sizi eşidirik. Salam Əsmər, hər vaxtınız xeyirli olsun. Tamaşaçıları salamlayıram. Bəli, Şuşadayıq, Zəfər qurultayındayıq və biz 400-dən çox dünya Azərbaycanlısının toplaşdığı dünya Azərbaycanlıların 5-ci qurultayından sizə xəbər veririk və fəxr edici, gurur duyucu bir məqamda. Hal-hazırda bizim qonağımız, müsahibimiz Estoniya prezidentinin tərcüməçisi Xaqani Qayıblıdır. Xaqani müəllim, hər vaxtınız xeyirli olsun. Sizi salamlayırıq Şuşada. Xoş gəlmisiniz. Xoş gününüzə gəlmişik. Doğrudan da xoş günlərə təsadüf edir gəlişimiz. Şuşa da sevinir, biz de sevinirik, təbiət də sevinir. Dünən cənab prezidentin sərəncamı ilə tərəqqi medalı alanlar sırasında siz də varsınız və bu da bir gurur duyucu bir məqamlardan biridir. Və bu anda sizin də bu fikirlərinizi almaq istərdim. Diaspor fəaliyyətinizdə bundan sonraki planlarınız nədən ibarətdir? Buyurun. Bu tərəqqi medalını təltif edilməyə mənim üçün də sürpriz oldu. Şuşaya qədəm basar basmaz eşitdim bu xəbəri, daha öncə xəbərim yoxdur. Amma cənab prezidentin bugün çox əhatəli çıxışında bir nöqtəyə deyindim. Diaspor Azərbaycan Respublikası üçün böyük bir qüvvədir. Biz bu qüvvədən mümkün mərtəbə, potensial qüvvəmizdən istifadə edilməyə çalışmışıq. İllər öncəsi biraz gözü kıpık ola bilərdik, amma fəaliyyətimiz heç zaman axsamadı. Amma bu günlərdə biz artıq qalib dövlətin, qalib ulusun, qalib bir millətin nümayəndəsi olaraq diktə etməyə mövqeyində dayandığımız üçün indən sonraki fəaliyyətimiz daha səmərəli olacaq. Mən anlamına görə bir akademisyen olaraq, məncə bütün fəaliyyətlərlə bir yerdə akademisyenləri bir yerə toplamaq, sadəcə onları Azərbaycana gətirmək deyil, həm də bulunduğumuz məmləkətlərdə, universitetlərdə, institutlarda, niyə də olmasın akademiyaların təhsil ocaqlarının zallarında bizim Azərbaycanın zaten dünyaya bəlli olan həqiqətlərini bir daha vurgulayaraq onu dünya ictimaiyyətinə çatdırmaq, əlimizdə olan resurslardan istifadə edərək istər radio, istər televiziya, istər yazılı mətbuatda həqiqətləri dünyaya çatdırmaq. Ayrıca bu həqiqətləri bəlkə də dünya eşitməzdən gəlir, görməzdən gəlir, amma bizim fəaliyyətimiz, xüsusi olaraq bizim fəaliyyətimiz, kənarda olan diaspor nümayəndələrinin fəaliyyəti bu yöndə yoğunlaşmalıdır. Qısa olaraq bir məqam istəyəcəm sizdən. Cənab prezident hər zaman vurgulayıb, bugün də xüsusi olaraq vurguladı ki, diasporların fəaliyyəti, koordinasiya çox güclü olmalıdır, xarici mediada olmalıyıq, həftə sonu Azərbaycan məktəblərinin fəaliyyəti güclü olmalıdır, birliyi olmalıdır, rəqabət belə Azərbaycan dövləti və dövlətçiliyinin xeyrinə olmalıdır. Bu istiqamətdə fəaliyyətiniz ümumiyyətlə bu deyilən təklif, tövsiyə istiqamətində siz hansı addımlar atmışsınız? Yekun olaraq bir qısa bu barədə istəyəcəm fikrinizi alım. Qısaca olaraq həyəcanını mənə bağışlayın, biraz sevinçdən qaynaqlanır bu həyəcan da. Sadəcə bunu deyim ki, mən Estoniyaya gedib tələbə olaraq getdim. Bir il Eston filologiyasını oxuyandan sonra gələcəkdə yerli mətbuata nüfuz etmək üçün imtihan verdim, jurnalistika fakültəsində qəbul oldum və jurnalistika ordusuna daxil oldum. Bu müddət ərzində şəxsim haqqında danışmaq istəməzdim, amma mümkün mərtəbə tirajı 95 min gündəlik tiraj olan qəzetdə işlədim, bu həqiqətləri çatdırmağa çalışdıq, televiziyada, radioda dostlar, əhatəli bir dostlar əldə etdik, onların sayəsində gerçəkdən də Azərbaycan həqiqətləri Estoniya mətbuatında qədərincə işıqlandırılıbdır. Hətta 94-cü ildə mən özüm təşəbbüsümlə Estoniyadan jurnalistlər ordusu gətirib Horadiz qəsəbəsini biz aldığımız dönəmdə 94-cü ilin aprel ayında onları buraya gətirmişik. Yəni fəaliyyətimiz heç zaman axsamadı, bundan sonra da daha şövqlə çalışacaq. Çünki bayaq dediyim kimi qəhrəman millətin, qalib millətin övladlarıyıq. Təşəkkür edirəm, uğurlar arzu edirəm və bütün diaspor fəaliyyətimizdə cənab prezidentin də vurguladığı kimi fəaliyyətimiz uğurlu olsun və koordinasiyamız güclü olsun. Təbii ki, koordinasiyamızın güclü olması üçün hər bir fərdin də yüksək səviyyədə fəaliyyəti mütləq göz önündə olmalıdır. Sağ olun. Təşəkkür edirəm. Çox sağ olun, təşəkkürümü bildirirəm. Qonağımız Estoniya prezidentinin tərcüməsi Xaqani Qayıblı idi. Minnətdaram, Şuşadan Zəfər qurultayından danışdıq. Təşəkkürlər.